Hər birinizə salamlar, artıq təlimin 7-ci bölümündəyik və baxaq görək bu videoda nələr görəcəyik. İlk növbədə təxmin edirəm ki, artıq hər hansı bir məhsul tapmışsınız və indi həmin məhsulun ilk növbədə adını, logosunu, brendini və bu kimi şeylərini hazırlamaq lazımdır. Yəni, bizim ilk edəcəyimiz şey birbaşa gedib şofə hesabı açıb, məhsul tapandan sonra məhsulu mağazaya artırıb, reklam çıxmağı olmamalıdır. Çünki istəyirik ki, həmin məhsul Türkiyədə ya da satacağımız bazar hansıdırsa, orada bir marka kimi görsənsin və insanlar bu saytın scam olduğunu düşünməsin. Deməli, birinci növbədə bizə bir brend adı lazımdır. Çünki hansı ad altında insanların qarşısına çıxacağıq, bu bizə çox önəmlidir. Brend adı seçəndə təbii ki, ChatGPT-dən və demək olar ki, bu videonun çox hissəsində süni zəkalardan istifadə edəcəyik, amma brend adı seçəndə ChatGPT-dən rahatlıqla istifadə edəmək olar. İlk növbədə ChatGPT-yə yaza bilərsiniz ki, mənim bu tərzdə bir məhsulum var. Bu tərzdə deyəndə məhsulunuzu tam aydınlaşdırmaq lazımdır. Məsələn, hansı məhsuldur, nə işləri görür, nə kimi özəllikləri var. Və bu tərzdə bir məhsul var və buna qısa yadda qalan təmiz bir brend adı verməlisən dedikdə, ChatGPT zaten önümüzdə çoxlu məhsul adları, yəni brend adları çıxarmış olur. Bu brend adlarını tapdıqdan sonra, əgər xoşunuza gəlirsə, birbaşa onu oradan götürüb kopyala bilərsiniz, amma xoşunuza gəlmirsə də biraz özünüzdən dəyişikliklər edib brend yaratmaq mümkündür. Daha sonra ikinci işimiz nədir? Həmin brendin logosunu hazırlamaq. Logo hazırlamaq üçün də çoxlu süni zəkalar var, hal-hazırda ekranda da gördüyünüz kimi, amma mənim üstün tutduğum şey ondan ibarətdir ki, logo üçün bir ideya tapıb həmin loqonu özünüz sürətli şəkildə hazırlayasınız. Süni zəkaların hazırladığı loqolar çox qarışıq olur, ona görə də müştərinin ağlında biz hər hansı bir sual yaranmasın deyə sadə, aydın, yadda qalan bir loqodan istifadə etmək istəyirik. İlk növbədə yenə loqo hazırlamaq üçün bu nə demək olar? Məsələn, həmin brendinizin adı nədirsə, həmin brendin adını yazı şəklində yaza bilərsiniz, təbii ki, uyğun bir fontla və yazı yazdıqdan sonra da həmin yazını birbaşa saytınızın header hissəsinə yerləşdirin. Bu ən sadə şəkildə ən rahat loqo hazırlama üsuludur. Bundan sonra nə etmək olar? Yəni ikinci səviyyədə nə etmək olar? Həmin brendinizin adını hər hansı bir ikonla və yaxud simvolla qarşılaşdırmaq olar. Məsələn, mən tutaq ki, bir loqo hazırlamaq istəyirəm. Bu loqoda nə edə bilərik? Məhsulunuzun adı nədirsə və yaxud məhsulunuzun nişi nədirsə, məsələn, uşaq məhsulları ola bilər, gözəllik məhsulları ola bilər və ya ev məhsulu ola bilər, mətbəx məhsulu ola bilər. Hər nə olursa olsun, məhsulunuzun nişinə uyğun olaraq bir dənə simvol tapa bilərsiniz, ikon tapa bilərsiniz. Bunu yenə ChatGPT-dən yazıb soruşmaq olar ki, məsələn, mənim məhsulumun adı budur. Məhsulumun loqosunda hansı ikonları istifadə edeyim? Bunu yazdıqda zaten ChatGPT bize bir sürü variant vermiş olacak. Logonu da seçdikdən sonra burada saytımızda həm də logonun içindəki rənglərə fikir vermək lazımdır. Çünki bunlar ahəng təşkil eləməyəndə müştərinin ağlında bir fikir yaranır ki, ola bilər ki, bunlar fırıldaqçılardır. Məsələn, normalda siz saytda girdikdə həmin sayt əgər sizin önünüzə çıxan reklamlar və yaxud loqo ilə uyğun rənglərdədirsə, onda fikirləşirsiniz ki, bunlar həqiqətən də peşəkar insanlardır və bir markadır. Amma əgər saytınıza girdiyiniz reklamın ayrı rənglər olsa, loqonun fərqli rənglər olsa və saytın özünün tamam fərqli rənglər olsa, onda fikirləşəcəksiniz ki, bunlar fırıldaqçılardır, əlim yanda da bir dənə sayt düzəldiblər və istəyirlər ki, məni aldatsınlar. Ona görə də müştəriyə bu hissiyatı verməmək lazımdır və buna görə də mütləq saytınızın rəngi, loqonuzun rəngi və çıxacağınız reklamlardakı rənglər uyğun və ahəng içində olmalıdır. Saytınızın rəngində də yenə dediyim kimi məhsulun açıqlamasını yazırsınız, məhsulun adını yazırsınız, nə olduğunu yazırsınız və deyirsiniz ki, mənə bu sayt üçün, yəni bu məhsulun saytı üçün müəyyən 2-3 rənglərdən ibarət kombinasiya verir. O da sizə müəyyən kodları verəcək ki, zaten saytı dizayn edəndə bu kodlardan istifadə etmiş olacağıq. Rəngləri də seçəndən sonra geriyə bir tək şey qalır, o da məhsulun şəkillərini götürmək. Təbii ki, məhsul şəkilləri çox önəmlidir, çünki birinci növbədə müştəri sayta daxil olanda məhsulun şəkillərinə baxır ki, bu məhsul nədən ibarətdir. Məhsula burada şəkil də ola bilər, giflər də ola bilər, bunların hamısını birbaşa sayt vasitəsilə yükləyə bilərik. Məsələn, hal-hazırda ekranda gördüyünüz kimi də bu sayt vasitəsilə birbaşa bizim rəqibimiz hansıdırsa, həmin sayt. Məsələn, xaricdə mənim məhsulumu belə bir sayt satır. Daha doğrusu, bu məhsulu belə bir sayt satır. Həmin saytı kopyalayıram, birbaşa bu sayta əlavə edirəm və həmin sayt daxilindəki, daha doğrusu həmin səhifənin içindəki bütün şəkilləri, videoları, gifləri mənim önümə çıxarmış olur və onların hamısını götürürəm. Əgər şəkillərin üstündə hər hansı xarici ifadələr, yazılar varsa, bunları da dəyişmək lazımdır ki, bunun üstündə istəsəz Canva-dan ya da istifadə edə bilirsinizsə Photoshop-dan ya da Photopea-dan istifadə etmək mümkündür. Şəkillərimiz, brend adımız, loqomuz və hər şey hazır olduqdan sonra artıq növbəti işimiz təbii ki, saytımızı yaratmaq olacaq. Bunu da növbəti təlimdən, yəni növbəti dərsdə tamamilə görmüş olacağıq. Mağazamızı açmağı, içindəki ayarları eləməyi bir yerdə görmüş olacağıq. Elə isə izləmədə qalmağı unutmayın. Hələ isə bu qədər.